Hormonal dərmanların yan təsirləri nədir? Hormonlar orqanizmdə çox böyük, mühüm əhəmiyyətə malik bir maddələrdir. Hormonların çatışmamazlığında və yaxud da artıqlığında çox böyük sağlamlığa təsir edən pozğunluqlar, xəstəliklər yarana bilər. Məsələn, elə bir hormon var ki, onu ömrü boyu qəbul eləyirsən. Məsələn, mədə-altı vəzinin hormonu olan insulin çatışmamazlığı birinci tip şəkərlilərdə olur və onları biz insulin əlavə eləməsək orqanizmə, hətta uzun müddət onun çatışmamazlığı ölümlə nəticələnə bilər. Və yaxud da qalxanvari vəzin müəyyən səbəblərdən fəaliyyətinin aşağı düşməsi, hormonun çatışmamazlığı ya əməliyyat yolundan onun hissəvi və yaxud da tamamilə götürülməsi hormonal çatışmamazlığa gətirib çıxardır ki, bunu da ömrü boyu, məsələn, Eltroks verməsən, o tipli dərmanlar verməsən, ömrü boyu o çox ziyanlıq çəkə bilər. Qadın hormonları istər yumurtalıqların, istər uşaqlığın müəyyən hissəvi və yaxud da tamamilə çıxarılması nəticəsində orqanizmdə hormonal çatışmamazlıqdan çox böyük dərin pozğunluqlar yaranır ki, bunları da ki, biz qadın hormonlarını verməsək, orqanizmdə çox böyük pozğunluqlar, dərin xəstəliklər yaranır, yaşama fəaliyyəti aşağı düşür. Bu cəhətdən görürük ki, hormonal preparatlar uzun müddət, xüsusilə qadın hormonlarının çatışmamazlığı və yaxud da müalicəsinə zamanı uzun müddət, 3 ay, 6 ay, 1 il, 5 il, bəzən olur ki, ondan da çox uzun müddətli hormonal preparatlar verilir. Hər bir dərmanda olduğu kimi hormonlarda da yanaşı təsirlər var. Biz baxsaq ki, bu hormonları uzun müddət verilir, demək onların yanaşı təsir riski daha yüksəkdir. Ona görə də bunların təyinatı olanda gərək hormonal preparatları daha diqqətli qəbul elənə, həkim müayinəsindən vaxtaşırı keçirilə, həkim tövsiyəsinə düzgün, diqqətli riayət eləmək lazımdır. Hormonal maddələrlə müalicə dedikdə, pasientlər adətən hormon adı çəkəndə qorxurlar. Aman, hormonaldır, biz müalicə hormonu istəmirik, yox. Əksinə bu düzgün olmayan bir fikirdir. Çünki dediyimiz kimi elə bir hal var. Orada hormonu verməsən, elə bir pozğunluq var. Orada hormonu verməsən, hətta ölümlə nəticələnə bilər. Yan təsirlərini də qarşısını almaq üçün daha diqqətli olmaq, vaxtaşırı müayinələrdən keçmək, həkim tövsiyəsini daha diqqətli eləmək lazımdır.